Dostlar, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin çox gözəl bir ərazisində icra hakimiyyəti ilə üzbəüz məhəllələrin birində 7 daş kürsü üzərində tikilmiş 2 mərtəbəli 4 otaqdan ibarət həyətinə maşın girən kopçalı evimiz satılır. Bu evimizin həyət yanı sahəsidir, kürsülüdür. 6-7 daş kürsü üzərində tikilib qeyd etdiyim kimi. Keçək evin içinə. Bu evimizin giriş hissəsidir. 2-ci mərtəbəyə qalxan plankanı görürsünüz. Sol hissədə yerləşir evimizin qonaq otağı. Qeyd edim ki, ev qoşadaşla inşa olunub və kürsülüdür. Və qonaq otağı ilə üzbəüz mətbəx yerləşir. Bütün otaqların qarşısı, yəni pəncərələrin hamısı açıqdır, gün işığı düşür və birinci mərtəbədə olan samzel. Qalxaq 2-ci mərtəbəyə. 2-ci mərtəbə ilə daha ətraflı tanış olaq. Hər iki mərtəbədə samzel var. Deməli, 2-ci mərtəbəyə qalxdıq. 2-ci mərtəbəyə qalxan kimi sol hissədə yerləşir samzel. Otaqların ölçüləri kifayət qədər genişdir. Burada yerləşir 1-ci yataq otağı. Qiymət 95 min manatdır. İndirim nəzərdə tutulub. Qeyd etdiyim kimi, Xırdalan şəhərinin tam mərkəzində, icra hakimiyyətinin tam yaxınlığında. İcra hakimiyyəti ilə evin arası təqribi 100 metrlik məsafə olar. Enli bir küçədir. Əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın, gəlin, baxın. Belə ev bu ərazilərdə redki-redki hallarda satışda olur. Sağ olun.